Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Sizi Vişnovka 2 bağlarından gördüyünüz kimi belə bir gözəl bağımız satışdadır. Ümumilikdə bağımızın sahəsi 11 sotdadır. Bax gördüyünüz kimi həyətdə növbənöv meyvə ağacları. Gördüyünüz kimi burada belə bir otaqlı bağ evi, mətbəx, zal, studiyo. Burada isə hörmətli izləyicilər sanitar qovşağı gördüyünüz kimi. Həyətində baseynsi. Bütün kommunallar daxil. Bax gördüyünüz kimi suvarma sistemlərinə, bütün ağaclara ayrıcılıqda çəkilib və həyətin qarşısı tametlə döşənilib, putla idarə olunan qapısı və burada da gördüyünüz kimi böyük belə bir baseyn. Həyətimizdə isə hörmətli izləyicilər bir 50-dən çox meyvə ağacı mövcuddur. Yəni növbənöv meyvə ağacı 50-dən çox mövcuddur. Ev sahibi deyir. Yəni gözəl meyvə ağacları əkib. Yəni burada yəni çox meyvələr var. Əriyindən tutmuş, yəni cürəbəcür meyvələr mövcuddur. 11 sotda bu evimizin qiyməti sənəddə kupça çıxarışdır. Bütün kommunallar da daxil, hörmətli izləyicilər. Bu evimizin qiyməti 145 min manat deyilir. 145 min manat deyilməyinə baxmayaraq ev sahibi deyir ki, inşallah oradan real alıcı olsa, yəni endirim edəcəm. Az yox, yəni gözəl endirim edəcəm oradan. Gördüyünüz kimi bura isə bağı bağçasıdır. Evin sağ tərəfində. Evimiz də dediyim kimi zal, studiyo, mətbəxdir, yerdən kürsülüdür. Burası balkondur. Buradan isə keçid edək evimizin içərisinə. Gördüyünüz kimi evimizə dediyim kimi daxil olduqda zal, studiyo, mətbəx burada. Mətbəx yerləşir. Belə bir gözəl mətbəx yerləşir. Burada isə oturdurmaq üçün kondisioner kimi bu evdə gördüyünüz kimi kamera sisteminə kimi var. Bütün mühafizə sistemi. Bu evdə nə görürsüz, dəyərli izləyicilər? Nə görürsüz, evdə qalır. Yəni ev sahibi deyir, heç nə aparmayacağam. Nə gördüyünüz nə var, hamısını evin içərisində qoyacağam. Həyətindəki manqallısı zat, hər bir şey evdə qalacaq. Qiymət də 145 minə Vişnovka 2 bağlarında. Əlaqə nömrələrimiz də səhifədə qeyd olunub.